hər birimizə tanış olmayan və çox maraqlı bir heyvan növüdür. Onları yerli cəmaat kaguan olaraq adlandırır. Digər adları isə koluqa və ya uçan lemur olaraq bilinir. Amma bu heyvan əslində nə uça bilir, nə də ki lemurdur. Yun qanadlar sinfinə aid bir heyvan növüdür. Bütün pəncələri və quyruğu üstü tüklü dəri ilə birləşib. Bu dəri ona uçması üçün kifayət etməsə də, havada yaxşı süzməyə imkan yaradır. Dərisinin nazikliyi onun kəkisinə də təsir göstərir və bu sayədə budaqdan budağa 140 metrlik məsafəni uçmağı bacarırlar. Bu heyvanlar həm meymunlara, həm də yarasalara çox oxşayırlar. Yarasalardan fərqli olaraq, budaqlarda sallananda başlarını diş tutmağı bacarırlar. İki boş ağac oyuqlarında yatırlar. Elmə bu heyvanların yalnız iki növü məlumdur. Bunlar Malay yun qanadı və Filippin yun qanadıdır. Heyvanın ölçüsü təxminən bir pişik boydadır. Bədənlərinin uzunluğu 40-40 cm, çəkiləri isə 1,7 kg-a bərabərdir. Heyvanın bütün bədəni müxtəlif rəngli sıx yunla örtülmüşdür. Bu rənglər heyvanın ağaclarda düşmənlərindən daha yaxşı gizlənməsinə kömək edir. Ağaclardan daha yaxşı tuta bilmək üçün pəncələri iri və sərt dırnaqlara malikdir. Yüngül kəkisi və iti dırnaqlı ayaqları ilə istənilən hündürlükdə ağaclara rahatlıqla çıxa bilirlər. Ancaq bu heyvan yerdə son dərəcə yöndəmsizdirlər və ayaqlarını bitişdirən dəriyə sahib olduqlarından yerdə hərəkət etməkdə çətinlik çəkirlər. Bu halda ən yaxın ağaca qalxmağa can atırlar. Gecə görən böyük gözləri var. Qulaqları çiçikdir. Malay yun qanadı Tayland, Yava, Sumatra, İndoneziya adaları və Malaziya yarımadasında yaşayırlar. Filippin yun qanadı isə Filippin adalarını yaşamaq üçün özünə məskən seçib. Gün ərzində istirahat etməyi və topa bükülməyi üstün tuturlar. Bu hal onların qartallar tərəfindən rahat ovlanmasına səbəb olur. Günəşin batması ilə heyvan qida axtarışına çıxır. Ağaclarda daha yüksəklə çıxır ki, istədiyi nöqtəyə daha rahat şəkildə çata bilsin. Bir ağacdan digərinə keçmək lazım gəldikdə pəncələrini açır və geniş dərisi vasitəsilə istədiyi yerə çatmaq üçün havada süzülə bilir. Gün ərzində ümumi olaraq 1,5 km məsafə uça bilər. Bu heyvanın səsi uşaq çığırtısına oxşayır və bəzən heyvanlar bir-birləri ilə bu səslə ünsiyyət qururlar. Tək yaşamağı üstün tuturlar. Həm Filippin, həm də Malay yun qanadları yalnız bitkilərlə qidalanırlar. Qidalanmalarına ağac yarpaqları və hər cür meyvə daxildir. Demək olar ki, suya ehtiyacları yoxdur. Çünki bitkilərdən aldıqları su onlar üçün kifayətdir. Ətinə və dərisinə görə yerli əhali tərəfindən davamlı olaraq ovlandıqlarından sayları ilbəil azalmaqdadır. İldə bir dəfə bala verirlər və bu proses il ərzində 2 ay davam edir. Çılpaq, çarəsiz və heç bir şey görməyən balaca bir bala doğulur. Adətən bir balası olur. Nadirən bu say 2 ola bilər. Balasını daşımaq üçün quyruğunu sinəsinə doğru yığaraq bədənində ona bir isti yuva düzəldir. Doğulduqdan sonra balanı 6 ay orada saxlayır. Bütün bu müddətdə ana özünə yem tapır, eyni zamanda ağacdan ağaca tullanır və bala ananın qarnında ondan möhkəm yapışaraq 6 ayın bitməsini gözləyir. Onlar çox yavaş böyüyürlər. Yalnız 3 yaşında müstəqil olurlar. Uçan lemur haqqında bu qədər. Yeni videolardan xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olmağı unutmayın.